C qrupunun və ümumilikdə günün ən maraqlı qarşılaşmalarından biri də məhz Bali stadionunda keçirildi. Braziliya və Yaponiya üz-üzə gəlirdi. Turnirin favoritləri sırasında hər iki komandanın adı çəkilir. Ancaq Yaponlar təbii ki, daha çox ön plana çıxırdı. Bunu oyunda göstərdi. Qarşılaşmanın artıq ikinci dəqiqəsində Yaponiya yığmasının həyata keçirdiyi hücum qolla nəticələndi. Kün zərbəsindən sonra qapı qarşısını ötürmədən sonra top dirəkdən döndü. Rika Masuya isə bu şansı əldən vermədi. Braziliya yığmasının qapıçısının da bu episodda çobuq səhvi oldu. 17-ci dəqiqədə isə Yaponların həyata keçirdiyi daha gözəl hücum qolla nəticələndi. Bu dəfə də Masuya adını tabloya yazdırdı. Qarşılaşmanın birinci hissəsi Yaponların 2-0 hesablı üstünlüyü ilə tamamlandı. 49-cu dəqiqədə də Braziliyalı qapıçının kobud səhvi qolla nəticələndi. Bu dəfə Yui Narumiya fərqləndi. Kapitan tirdən dönən topu tora göndərdi. Oyunun 63-cü dəqiqəsində isə Yaponiya yığması 4-cü qola sevindi. Sağ cinahdan gözəl ötürməni Hina Sugita eyni gözəlliyi ilə tamamladı. 0-4 Cəmi 4 dəqiqə sonra isə Yaponlar rəqibi 5-ci dəfə mərkəzə dəvət etməyi bacardı. Yui Narumiya özü başladığı hücumu qolla tamamladı. Bu episodda kapitanın gözəl oyunu müdafiənin pərəm-pərəm olması ilə nəticələndi. Tirdən dönən topu isə Narumiya özü qapıya göndərdi. ...5-0 hesablı qələbə qazanan Yaponiya yığması əsas rəqiblərindən biri Braziliya ilə oyundaca baş mükafata əsas iddiaçı olduğunu bir daha göstərdi.